Azərbaycanın müstəqilliyi uğrunda canlarını qurban verənlərin xatirəsi hər zaman yüksək tutulur. Bu hadisə Azərbaycanın müasir tarixinə həm də xalqımızın qəhrəmanlıq səhifəsi kimi daxil olub. Ümumxalq Hüzün Günü ilə əlaqədar Şəhidlər Xiyabanına ziyarət davam edir. Səhər saatlarından etibarən ölkəmizin hər yerindən xeyli sayda vətəndaş ərazi bütövlüyümüz uğrunda canından keçən 20 yanvar şəhidlərinin əziz xatirəsini anmaq üçün müqəddəs məkana üz tutub. Şəhidlər Xiyabanına ziyarət səhər saatlarından etibarən başladı. Dövlət rəsmiləri, ictimai xadimlər, doğmalarını ziyarət edənlər və digər şəxslər əllərində qərənfillərlə tariximizə milli qürur günü kimi həkk olan 1990-cı ilin 20 yanvar hadisəsi zamanı qəhrəmancasına şəhid olan vətəndaşlarımızı yad etdilər. Şəhidlər torpağımız uğrunda şəhid olublar. Allah onlara rəhmət eləsin. Yəni onlar bizim Yəni 44 gün müharibədə, 20 yanvarda, aprel döyüşlərində biz həmişə onları yad edirik. Rayonda yaşayırdım, bir iki günlük Bakıya gəlmişdim. Onda bu hadisələri öz gözümlə şahid olmuşam. Prezidentimizin Allah canını sağ eləsin, o bu qüruru verdi bizə. Qisas alınıb, hamısı alnı açıq, uzaq gəlir, burada şəhidlərimizi ziyarət edirik. 20 yanvar hadisəsi milli kimliyimizi formalaşdırdı. Dövlət müstəqilliyimizin bərpa edilməsi istiqamətində dönüş nöqtəsi oldu. Ərazi bütövlüyümüz uğrunda canından keçən 20 yanvar şəhidləri Qarabağımızın da azadlığı üçün yol açdı. Allah hepsinə rahmet etsin. Tabii ki onların kanları ilə bu topraqlar egemen, bağımsız olmuştur. Ve gene kanları uğruna akıtılan bedeller bugün Qarabağın azadlığının da yolunu açmıştır. Hatırlayınız 20 yanvar gecesi yaşanan katliam sonrası bağımsızlık, egemenlik uğruna bir diriliş, bir isyan, bir uyanış hareketi başlamıştı. Çok geçmedi. Aradan bir yıl sonra bağımsızlık geldi. Sovyet Birliği'nde olan bütün halklar içerisinde Azerbaycan halkı ilk ayaklandı. Ve Sovyet'in parçalanmasına Azerbaycan halkı yol açtı. Azerbaycan'a gelende biz gururla buraya gelirik. Neden? İkinci Karabağ Savaşı bizim zaferimiz oldu. Burada gerçekten biz Aksakallar da savaşta iştirak ettik. Bizim 9 şehidimiz var, milli kahramanımız var. O 44 günlük zəfəri gedən yol təbii ki 20 yanvardan başlayıb bunu. Heç kəs belə deyək də dana bilməz. Bugün biz bir millət kimi artıq formalaşmışıq və Ali Başkomandanın ətrafında sıx birləşmişik. O bizdən güc alır, biz də onunla güc alırıq. Cavanlarımız hamısı ayaq yalın, özlərini topun, tüfəngin qabağına verdilər. Azadlıq uğrunda, müstəqillik uğrunda canlarını fəda verdilər. Şükür Allaha ki, bugünkü gündə, bəli, həmin onların bəhrəsini Azərbaycan xalqı görür. İndi tam azadıq, müstəqillik. Vətən müharibəsində əldə etdiyimiz zəfərlə həm 20 yanvar, həm də Qarabağ şəhidlərimizin qisası alındı. Şəhidlər xiyabanı azadlığımızın, müstəqilliyimizin, milli iradəmizin, sarsılmaz birliyimizin simvolu kimi bundan sonraki nəsillər üçün də bir qürur mənbəyi olacaq. İsmail Əmirli, ATV Xəbər.